Aksəfər rayon polis şöbəsi əməkdaşlarının keçirdikleri əməliyyat-axtarış tədbirləri nəticəsində rayon ərazisində 2 fərdi yaşayış evindən oğurluq edən şəxslər saxlanılıb. Aparılan araşdırmalarla müəyyən edilib ki, rayon sakini Sarı Əmirov, sinif yoldaşı Vüsal Böykiyevlə qabaqcadan əlbilir olaraq bir-birinə məxsus fərdi yaşayış evinə qeyri-qanuni yolla daxil olaraq oradan 3000 manat dəyərində müxtəlif növ məişət əşyalarını və 7000 manat dəyərində müxtəlif qızıl zərgərlik əşyalarını gizli yolla təlayaq oğurlayıb. Davam etdirən səntəqamil tədbirlər nəticəsində həmin şəxslərin rayon ərazisində digər analoji cinayət hadisəsi törətmələri aşkar edilib. Belə ki, həmin şəxslər rayonun Dağkəsəmən kəndində digər bir evə qanunsuz yollar daxil olaraq oradan da müxtəlif məişət əşyalarını oğurlayıblar. Dem, ev nazərindən daxil olduq məişət əşyalarını götürdük. Burduq, sattıq. 100 manat, manat bir, bir, 15 manat məbləğində 120 manat, 135 manat, 115 manatda 1 pulu idi. İkincidə də, də qızılla pul olub 100 dollar bir 300 manat bir bir də 20 manat olub. Şübhəli şəxslər saxlanılanlar haqqı istintaqa təhvil verilib.